bir bayrağınla məsud yaşar. Hüsrənçi bayrağınla məsud yaşar. Millərlə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əsgərlərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban. Sənə min bir məhəbbə, sinəmdə tutmuş mükan. Namusunu hiss etməyən. Sizin 2-3 cümlədə olsa bir şeylər bizi ifadə edəməyiniz. Şəhid olursun. Ağır günlər keçirdik günlər ərzində. Onun məğrurluğu, şücayətliyi bizə güvən verirdi ki, Rəşad sağ-salamat evinə, övladlarının yanına qayıdacaq. Çox təəssüf edirik ki, bu arzumuz, bu xəyallarımız baş tutmadı. Mərd, vətənini sevən, gözəl qəlbli, təmiz pak hisslərlə yaşayan bir insan idi mənim həyat yoldaşım. Bu iki gül balası da onun adını layiqincə davam etdirəcək və ölkəmizə layiqli vətənpərvər bir övlad kimi yetişəcəklər. Təşəkkür edirəm. Başınız sağ olsun. 28 gün tapılmazsa münasibətini isəyəndir. Nə deyə bilərsiniz? 28 gündən sonra tapıldı. Yəni, axtarış xilas etmə qruplarının doğrudan da gərgin əməyinin və zəhmətin şahidi olduq. Hava şəraiti məhz bu günlərdə onun tapılmasına şərait yaratdı. Onlara da öz minnətdarımızı bildiririk. Sağ olun. Adınız soyadınız nədir? Gönül Hüseynov. Təşəkkür edirik. Başınız sağ olsun.